salam. Özü təqdim edin, sizin şikayətiniz nədir? Hardan gəlmişsiniz? Mən Əhmədov Cavanşir Əlioğlu, Müştür rayonundan gəlmişəm. 8 saylı tam orta məktəbindən şikayət edirəm. 5 ilə yaxındır şikayət edirəm. Nədir şikayətiniz, nədən ibarətdir? Ona görə ki, mənim şikayətim ondan ibarətdir ki, oranın direktoru Rəna Quliyeva, rayonumuzun icra hakimiyyətinin birinci mavi Safa Ağayevin həyat yoldaşıdır. Bunları korrupsiya ilə məşğul olurlar. Dəfələrlə də bunları korrupsiyalar tutulub. Mən də birinci qrup 50. Ona görə ki, 50 eləyib ki, özümdən başqa 3 nəfər adamı yerinə işlədim. Öz qohuma qarabəsini yerinə. Ələq tuta. Ay, bu mığın qayını oğludur, ay, mığın nəvrim qayınıdır, nə idi? Hamısının adını yazıb, 16 nəfərdən ibarət işçi yazıb. Mən də onları yerinə işlədim, mən birinci qrup 50. Onu qaçdım. İş yerinə güzə saldım. Çünki mən fiziki işlə məşğul olmuşam. Bağbanlıqla, gündüz qar olsa, gecə qar olsa, başqa işlərdə idarə eləmişəm. Ona görə də mən birinci qrup 50 olmuşam. Bu da təhsil nazirliyidir. Mən dəfələrlə bura müraciət eləmişəm. Emin Əmrullayevlə də görüşmüşəm, nazirlə. O mənə söz verib, yoxlama da yollayıb, korrupsiyalar aşkar olunub. Bu da sənəddir. Rayonumuzun baş prokuroru bura sorğu verib, mayanın 15-də. Həmən bu sorğuya 75 gündə cavab vermirlər bunlar. Nazirlikdə cavab vermirlər. Cavab vermir. Ona görə ki, cavab vermir ki, rayonumuzun icra hakimiyyətinin birinci mavini Safa Ağayev, köhnə William Hacıyevin birinci mavini Safa Ağayev, özü korrupsiya ilə məşğul olub, yoldaşının direktorudur, 8 salı məktəbdə 10 korrupsiya örtbasını eləyib, özünə görə. Ona görə ki, nəyə görə örtbasını eləyir ki, o özü korrupsiyanın sədridir rayonda. Ona görə örtbasını eləyib. Biz sizin haqlarınız tapdalanıb deyirsiniz. Sizin yəni bura gəlmədə tələbiniz nədir? Nə istəyirsiniz? Mənim tələbim hesabdır. Ancaq və ancaq 2020-ci ilin yanvarının 8-də, 9-da İlqar Mahmudov tərəfindən, Daxili Nəzarət Şöbəsi tərəfindən yoxlama gedmişdi. 2 dənə Aydut tərəfindən. Burada da dövlət büdcəsinə külli miqdarda ziyan vurublar. Dövlət büdcəsini mənimsib yeyiblər. O dərnəklərdən, məşqələlərdən, başqa-başqa sahələrdən pul yeyiblər bunlar. Bu sizin iddianızdır, bu təsdiqləndi mi yəni? Bəli, bu deyə sənəd əlimdədir. Araşdırıldı, təsdiqləndi. Bəli, bəli. Eşqin Bağırov rəsmi mənə məktub yazdı. İndi də mən həmən o yoxlamada iştirak eləmişəm. Həmən yoxlamanın axtını istəyirəm. Bunlar rayon prokurorluğuna da cavab vermir. Yəni, rayon prokurorluğu bu axtı bunlardan tələb eləyə bilər yazılı surəti. Yazılı surətdə, rəsmi surətdə, mayanın 15-də rəsmi surətdə, yazılı surətdə bura müraciət edir. Rayon prokurorluğu mənə dedi ki, bizim gücümüz çatmıyor. O axtı almağa bizim gücümüz çatmıyor. Ona görə ki, gücü çatmıyor ki, Safa Ağayev, Ramiz Mehdiyevin kadrıdır. Ona görə gücləri çatmıyor. Sizin dəməkli pensiyası alırsınız? Bəli, birinci qrup 50-dən 412 manatda pensiyası. Sağ olsun prezidentimiz, prezident təqaliyyəsi. Sizin əsas məqsədiniz bu korrupsiyanın ifşa olunmasıdır yəni? İfşa olunub. Prosto axtı versinlər, mən tələbim ancaq axtı. O axtın içində hər şey var. Hər bir şey var. Onun banka köçüsü. İndi bura gəlməkdə məqsədiniz nədir? Ələ xüsusə bu işin başında duran, Təhsil şöbəsinin müdürüdür, bir də onun mavinə Vahid Tağıyır. Onun burada 20 ildir təhsil şöbəsində mavin işləyir. Onun burada Eşqin Bağırovla gizli əməliyyatları var. Bir də bütün direktorlara taşıq olan Vahid Tağıyır. Mən xayiş edirəm cənab prezidentdən, Mehriban xanımdan bu işi bir tərəfənin yoluna qoysunlar. Mən də 50 adamam. Rayonundan dəfələrlə bura gəlirəm, gedirəm, 260 km yol, xayiş edən bunlar ləyəqli cəzasını alsınlar, ləyəqli. Ad familiyiz bir daha təkrar edin, hadın gəlmişsiniz. Əhməd Zavanşil, Əloğlu İmişli rayonu. Sağ olun.